Dəyərli tamaşaçılarımız, bugün ölkəmiz üçün, millətimiz üçün xüsusi bir gündür. Azərbaycan Respublikası üzərində dalğalanan dövlət bayrağımızın ilk dəfə ucaldığı tarix məhz bugünkü gündə reallaşıb. Elə biz də bugün Azərbaycan bayrağını bütün dünyada dalğalandıran insanları studiyamıza dəvət eləmişik. İlk qonağımız paralimpiyalı cüdoçu, iki qat paralimpiya oyunları çempionu, İki qat dünya çempionu, 2015 Avropa oyunlarının çempionu, əməkdar idman ustası İlham Zəkiyev. Xoş gəlsin İlham bəy. Digər qonağımız, karate üzrə Avropa çempionu, dünya oyunlarının qalibi Şahin Atamov. Xoş gəlmiş Şahin bəy. Və əlbəttə ki, bugün bayramdır. Mən istəyərim ki, əhval-ruhiyyəmiz də çox yaxşı olsun. Və Azərbaycana bütün Avropanı gətirən 2011-ci il Eurovizya mahnı müsabiqəsinin qalibi Eldar Qasımova ifası ilə studiyamıza dəvət edirik. Buyursun. Xoş gəlsin. Çox sağ olun. Xoş gəlsin. Buyurun, əyləşin. Çox sağ olun. Böyük məmnuniyyətlə. Hər birinizi salamlayıram. Sabahınız xeyirli olsun. Necəsiniz? Şükür Allah, əla. Xoş gəlmişsiniz. Bu gözəl bayramda bizimlə bərabərsiniz. Çox sağ olun, təşəkkür edirəm. Hamımızı bu gözəl bayram münasibəti ilə təbrik edirəm. Çox sağ olun. Bayramımız həmişə zirvədə olsun. Çox sağ olun. Şahin, xoş gəlmişsiniz. Çox sağ olun, çox sağ olun. Sizi təbrik eləmək istəyirəm. Mən də sizi təbrik eləyirəm, xalqımızı təbrik eləyirəm bu bayram münasibəti ilə. Dostlarımı da salamlayıram, İlhamı, Eldarı. Çox sağ olun. Və mən böyük qürur hissi duyuram. Xoşbəxtəm ki, sizinlə bərabər bu verilişdəyəm. Doğrudan da siz Azərbaycanın adını tarixə yazan insanlardansınız. Fəxr edirəm sizlə. Çox sağ olun, var olasınız. Azərbaycanın xalqı hər birinizlə fəxr eləyir. Və əlbəttə ki, çox qürur vericidir. Yəni ki, hər zaman biz idman oyunlarımızı izləyirik və bizim bayrağımız orada dalğalanada necə böyük bir fəxarət hissi keçiririk. İnanın, siz orada keçirdiyiniz hissləri də İlham bəy, biz də orada keçiririk. Sevdiklərinizi ovcunuzda saxlamayın. Onlara uçmağa qanad verin. Fermada başlayanlar cütlüyün münasibətlərinə necə təsir eləyir? Aramızda olan mübahisəyəndəki münasibətimizin düzüldü şəkər. Bir-birinizi qazanırkən ətrafdakıları itirirsiniz. Burada yəni dost qazanmağa gəlməmişim, özü düşmən qazanmağa gəlməmişim. Mənə puldan da önəmli Muraddır. Murad Zeynallı elçiliyi barəsində nə düşünür? Ciddi doğdu ki, oğlan evi gəl qapısını döyür və qız istəyir. Bütün bunlar axşam altının yarısında fermamızda. Bizim eradan əvvəl 140 il. Niyə məhz Britaniyanı seçdiniz? Ailə ən axırıncı üzvünə qədər müqəddəsdir. Yeni komandanımız Mark Flavi Aquila. Britaniya simvolu sayılan 9-cu legion itirilib. Əskərləri oyatmağa dəyər. Ailəsinin şərəfi naminə Mark onu tapmalıdır. Əgər bunlar doğrudursa biz hərəkətə keçməliyik. Qartal, bu axşam saat 22:00-da. Özünün fakt, Arabiya bax. Sadalamaqla bitməz sizin bizə gətirdiyiniz qalibiyyətləriniz, bayrağımızı neçə dəfə qaldırmışsınız. Necə bir hissdir? Bax, onun haqqda istəyərim, birinci sual verim sizə. Çox sağ olun dəvətinizə görə. İlk əvvəl mən bütün xalqımızı bu bayraq günü münasibəti ilə təbrik eləmək istəyirəm. Bayrağımız daim uzaylarda dalğalansın və inşallah torpaqlarımız işğal altından azad olunsun və bayraqlarımız o işğal altında azad olunandan sonra torpaqlarımızda Xankəndə, Şuşada dalğalansın bizim bayrağımız. Yaxın gələcəkdə biz onu da şahidi inşallah olacaq. Doğrudan çox gözəl hissdir, bayraq qalxır, sənin qələbənin şərəfinə və bütün orada olan insanlar dururlar ayaq üstə bizim himnimizə qulaq asırlar. Çox, mən hər bir Azərbaycan idmançısına o hissləri yaşamağa arzu edirəm. Doğrudan çox gözəl hisslərdir. İlham bəy, heç hesablamışsınız. Bax, neçə dəfə bizim bayrağımızı qaldırmışsınız və himni səsləndirmişsiniz. Sayın, 6 dəfə də Avropa çempionu olmuşam, bəyək onu unutuz deməyə. Altı dəfə. Xüsusilə olimpiya oyunlarında doğrudan 4 ilin yekunu olan olimpiya oyunlarında. Bildiyinizə görə mən 3 olimpiya oyunlarında da mən həm də bayraqdar idim. Haçlı iş mərasimində bayraqlarımızın yəni bayraqdar kimi o bayrağımızı o paradda yəni aparmaq doğrudan da şərəfli və qürur verici bir hissdir komandan kapitan kimi o bayrağı daşımaq. Əlbəttə ki. Şahin bəy, sizi işidək. Bax, necə hisslərdir?
Bayrağı qaldırmaq, ucaltmaq, himni səsləndirmək. Bu işlər əvəz olunmaz bir şeydir. Yəni, bəlkə də sənin həyatında, idmançının həyatında ondan gözəl bir his ola bilməz. Çünki əvvəla ən şərəfli bir işdir. Sən illərini qoyursan idmanda, canını qoyursan və axırda onun nəticəsi bayrağın qalxması olur. Bütün dünyaya tanınması olur. O da ondan böyük, ondan şərəfli bir iş heç kim ola bilməz. Hətta elə anlar olur ki, bu bayraq qalxanda idmançı özündə öz hisslərini yəni ağlayırsan. Çünki ona görə ki, göz yaşları, sevinc göz yaşları, amma o onu göstərir ki, yəni bu qədər əziyyətin qarşısında axır ki, bu bayraq qalxır və o başqa hisslərdir də vallahi. Onun gərək yaşayasan. Çox heyf ki, hələ bayrağımızı qaldırmamışam, amma inşallah qismət olar. Amma bu gözəl bu şey sənə də qismət olub, Eldar. Çünki hər bir sənətçi bunu eləyə bilmir. Doğrudan da sən maşallah bütün Avropaya sübut elədin ki, Azərbaycanı, Azərbaycan bayrağını, Azərbaycan musiqisini sənə də fəxr eləyirik, Eldar. Bax, o istərdən istərdim danışam. O qalibiyyətlə qalxdın sən o səhnəyə. Bəli, əslində biz bu qalibiyyətə, yəni bu müsabiqəyə 3 ay hazırlaşırdıq və səhnəyə çıxanda ümumiyyətlə orada 2 həftə Düsseldorfda artıq olanda mən fikirləşmirdim ki bayraq naminə ya kiminsə mən sadəcə istəyirdim ki hər şey çox yaxşı alınsın, gözəl alınsın. Udmasaq da belə insanların beyinlərində, fikirlər, yaddaşlarında qalaq. Necəsə gözəl performansla, səslərlə və s. və ilaxı, yəni mahnı ilə ən əsası. Amma belə alındı ki, biz Azərbaycanımıza və xalqımıza qalibiyyət yaşatdıq və artıq səhnədə ikinci dəfə oxuyanda və bu bayraqları əlimizdə tutanda biz başa düşdük ki, yəni, nə etdi, necə alındı, nə oldu və o an artıq bu fəxarət hissini nəinki bir özümüzlə, vətənimizlə, Azərbaycanımızla, bayrağımızla fəxarət hissini yaşamağa başlamışıq. Və doğru ondan sonra Avropanı gətirdik Azərbaycana. Bəli. Doğrudan da, yəni ki, böyük bir şey idi. Yəni onlar da gəldilər, gördülər Azərbaycanı. Mən düşünürəm ki, buradan gedəndən sonra da hamısı heyranlıqla getdilər. Bəli. Hətta indiyənə kimi yazırlar, istəyirlər gəlsinlər. Deyirlər ki, bir də ged, bir də ud ki, gələ yenə də. Hə, demək, biz Eldarı göndərməliyik ki, 22-ci qalibiyyəti gətirək. Bu dəfə yəqin tək etmək istəyərsən, Eldar. Yox, bu dəfə ümumiyyətlə getmək istəmərəm. Çünki başqa layihələr var, başqa istiqamətlər var və inşallah həyat ümumiyyətlə inkişaf etməlidir. Bəli. Bax, o boyda Rusiya ulduzu Dima Bilan birinci dəfə getdi, o da bilmədi. İkinci dəfə getdi, o da, amma siz birinci dəfəndən uddunuz, o da ki, doğru deyirsiniz. Ehtiyacda ona böyük inşallah uğurlarınız olacaq. Amma hal-hazır mən istəyərim ki, o görüntülərə, o günlərə qayıdaq. Olar, baxaq biraz. Aha, monitora. Lina defending her title. We may not be seeing her again. Oh, Nikki. So next year, the Eurovision family is moving to Azerbaijan. Es hat viel Spaß gemacht. Vielen Dank, dass Sie dabei waren. Vielen Dank, Düsseldorf. That's one of the best voting sequences we've had in quite a few years. No runaway favorite, no runaway winner. Tied all the way through. Onun yaşamak büyük bir şeydi. O adrenalin, o hisleri. A decent result for Tedward. And not a humiliation for Blue. Oy, doğrudan da nə qədər fəxr edici bir hissdir. Eldar elə biraz o günlərə qayıt. Gülməkdən, hə. Gülməkdən. Doğrudan da, hər kəsi nəsib olmur da, amma xoşbəxt insanlardansınız. İlham bəy, bax, mən üçün ən maraqlısı bilirsiniz nədir? Nə? Doğrudan da, bax, hazırlıq mərhələsi var da, elə deyilmi? Bax, hazırlıq mərhələsində ən çox nəyi fikirləşirsiniz? Cənab prezident də hər dəfə biz idmançıları, böyük yarışları yola salında o deyil. O həmişə bizə tövsiyəsini verir ki, Azərbaycanı ləyaqətlə təmsil eləmək. Ancaq onu fikirləşir. Ancaq onu fikirləşirsiniz. Yəni ki, Azərbaycanı ləyaqətlə, o fərqi yoxdur, uddun, uduzdun. Layiqincə Azərbaycanı təmsil eləmək. Şahin bəy, bəs siz nə fikirləşirsiniz? Valla, məşq eləyəndə bu prosesdə
Əlbəttə ki, qabağında qoyduğun məqsədi fikirləşsən. Məqsədi, aha. Mən o yarışa gedirəmsə, o yarışdan əliboş qayıtmaq fikirləşmirəm. Hər halda ancaq qalibiyyət fikirləşirəm. Və düşünürəm ki, bunu nə yolla əldə eləmək olar. Yəni, düzgün yolla, demirəm nə yolla. Məşqin prosesini və düzgün olmasını bu yolla daha da artıq, daha da üstünlük verən məşqlərə çalışıram ki, qalibiyyətlə qayıdam. Məsələn, Avropa oyunlarında, onu da deyilsin, Avropanı gətirdik, idmançılarını gətirdik. Necə ki, müğənnilərini Eldar gətirdi, amma Avropada idmançılar siz gətirdiniz, idmançılarımız dəyərli. Məncə çox maraqlıdır. Bax, karate üzrə olimpiya oyunu, yəni ki, o növ ora daxil deyil, elə deyilmi? Daxil ediblər. Olundu, aynə yaxşı. Yəni, bizə gəlincə yox idi, mən səhv eləməmsə. Yox idi, 2020-də karateyini daxil elədilər olimpiya oyunlarına. Və məncə çox maraqlıdır. Bax, o vaxtı, Şahin bəy, karateçilərimiz doğrudan özlərini göstərdilər. Və ən çox medallarımız da məhz karate üzrə ilk medallarımızdır. İlk medal. Karatedən 6 medal oldu onda, 4 qızıl, 2 də gümüş, bürünc. Amma indi onu da sağ olsun bizim cənab prezidentimiz, hansı ki orada qeyri-olimpiya idman növü olan karateni oyunlara daxil elədi, Avropa oyunlarına. Yəni, onun təşəbbüsü ilə oldu və karatedə öz növbəsində inamı doğrultdu. İndi də Dünya Olimpiya Komitəsi karateni artıq 2020-ci olimpiya oyunlarına, Tokyoda keçiriləcək olimpiya oyunlarına daxil edibdir və böyük ehtimal inşallah bizim oradan da yaxşı nəticəmiz olacaq. İnşallah 100% belə olacaq. Bəs bir şey soruşmaq istəyirəm, İlhan bəy. Bəsən olur ki, bax, gedirik, amma hər dəfə qalibiyyət olmur axı. Məqamlar olur ki, yəni idmançılarımız çox güclü olur, haqsızlığına qarşılaşırlar və bax, bax o məqamlarda, bax necə güc tapırsınız ki, bax oldu da belə oldu, keçdi, amma gələn dəfə yenidən bax o gücü necə tapırsınız ki, mübarizə aparasınız? İdmandır, idmançı udardır, uduzardır, qalib tək bir Allahdır. Yəni, olur ki, hazırlıq mərhələsindən çox şey asılır. Əgər idmançı yaxşı hazırlaşıbsa, yəni o yarışa yaxşı hazırlaşıbsa, o qalib gələcək, yəni ki, Allah o qələbəni verəcək ona. Amma bu sonuncu Rio Paralimpiya oyunlarında mən səhətimdə olan problemlərlə əlaqədar, həm də ki, orada hakimlərin böyük haqsızlığı oldu mənə qarşı. Bəli. Və cənab prezident, mən 5-ci oldum bu Paralimpiya oyunlarında. Cənab prezident məni layiqincə qiymətləndirdi, mənə fəxri, cənab prezidentin fəxri diplomu ilə təltif elədi. Bu da mənə stimul verdi, mən növbəti yarışlara indi daha da məsuliyyətlə, daha da var gücümlə hazırlaşacağım inşallah. İnşallah, İlhan bəy, inşallah. Eldar, doğrudan da bəzən görürsən ki, olur da, yarışmalarda da olur ki, haqsızlıqlar olur. Amma bəzi insanları mən görürüm ki, sənət adamlarında görürüm ki, ruh düşkünlüyü olur. Ondan sonra düşün, haqsızlıq, fikirləşir ki, hər şey haqsızdır. Yəni ki, davam eləmirlər, mübarizə aparmırlar. Bax, əslində necə? Çoxdur, çoxdur. Dostlarımda, yəni dostlarım deyəndə bizim sferamızda da belə bir hallar baş verir. Əslində, mən də haradasa bu xəstəliyə uğruyurdum bir müddət bundan əvvəl, əgər belə demək olarsa. Amma çalışıram ki, mübarizə aparım özümlə. Çünki mən bilirəm və əminəm ki, bu dünyada hər şey bizim özümüzdən asılıdır. Hər şey özümüzdən asılıdır və güclü insanlara... Sizə bunu demək istəyirdim və mən ki, güclü insanlarla mən heyrətlənirəm, həqiqətən. Yəni ki, insan güclü olmalıdır. Hər gün. Hər gün, mübarizə aparmalıdır. Bəli, çünki həyat mübarizədir. Haqsızlıqlar olsa da. Əlbəttə ki. Çünki bəzən, məsələn, sizin də bizim tanıdığımız, demək istəmirəm, kim bir insan var, o, məsələn, düşünür ki, haqsızlıqla uğrayıb, qayıtdı, ümumiyyətlə, sənətdən uzaqlaşdı. Demək, o sənətçi deyildi. Sənətçi deyildi. Əlbəttə ki. Zəifdir. Əlbəttə ki. Yəni, demək, bu onun yeri deyil. Çünki əgər mənə, misal üçün, əgər mən səhnəyə çıxmasam, əgər mən yeni mahnılar bəstələməsəm və s. Yəni, belə bir, yəni, heç bir şey olmasa. Mən oxumağa bitirmərəm ki. Evdə, mətbəxtdə, duş otağında və s. Mən yenə də oxuyaram. Çünki mənim daxilimdə var.
Bəli, doğrudur. Və mən istəyərdim ki, bax, hal-hazırda biz görüntülərə baxaq. Buyurun, zəhmət olmasa verək. İlhan bəy özəlliklə geyimdə hazırlanmışdı, səhv edəmirəmsən, İlhan bəy? Milli geyimdə. Günlərə xəlli hazırlanmışdı, biləmək. Bir sürpriz idi, hamıya da çox belə xoş oldu. Xoş oldu. Bu, icazə verilirmi buna? İcazə, hə, icazə aldı. Asışda olan bir 10 min nəfər hamısı ilə üstündən gəlib mənə şəkil çəkdirdilər. O geyimdə. Hə, geyim xoşdanı, çox xoşdanı gəldi. İlhan bəy, siz mən belə başa düşdüm ki, hər zaman fərqlənirsiniz. Bacarışdır. Çalışırıq. İndi nə gözdə yeni nəsə var mı? Fərqli bir şeylər fikirləşir. Allah qoysa İslam oyunlarına hazırlaşırıq. İnşallah. Gələn il İslam Həmrəli oyunları olacaq bəli. Bakıda. Artıq start verilib, hazırlıqlar gedir. Hazırlıq biz üçün. Bəli, yarışdan qaydandan sonra biz növbəti yarışlara hazırıq başlayır. İnşallah. Şahin bəy, sizdən də soruşmaq istəyirəm. Çox maraqlı bir məqamdır. Əlbəttə ki, hər kəs bayrağı qaldıranda, əlbəttə ki, bu xoş ab-havadan sonra, bu əhval-ruhiyyədən sonra, bu göz yaşlarından sonra mən çox maraqlıdır. Bax, ilk olaraq kimə zəng edirsiniz? Zəng eləmək yox, amma ümumiyyətcə mən hər bir dəfə belə necə desə deyim, yəni mən ən böyük dəstək üçün mənim anamdır da. Anasıcan, Allah sizcan. Ona görə mən ancaq, yəni belə necə deyək, özümə nastroy, hazırlayırsınız, hazırdır. Hə, o nastroy onun sözlərindən eləyirəm. Nə deyir sizə Şahin? Valla, nə deyir deyəndə, belə də, yəni istəmirəm, mənə elə gəlir ki, mən ucuzanda onun başını aşağı salıram. Ona görə onu fikirləşirəm özümdə, ona, o nastro ilə yəni, siz stimulunuz ananızdır. Bəli. Allah bütün analar, hümkəmələr, canı sağ eləsin. Bu olimpiya oyunlarında mən birinci görüşüm Özbəkistanlı idmançıya, yəni hakimlərin köməklə məğlub olanda anam, Allah bütün anaların köməsi, anam biraz xəstədir. Bildim ki, anam narahat olacaq. Dərhal anama zəng elədim. Dedim ki, salam eləyəcəm, bibi, deyir. İlham güləşdi, yəni soruşum ki, qəbərim. Bir də hə güləşdi, kim idi daşıdır? Həm mənim də İlham. Həm ağlar səsifə qurmam, deyir. Deyirəm, narahat olma hər şey yaxşıdır. Yəni ki, onu narahat edilər ki, nəsə birdən mən gedəndə də səhətimdə biraz problemlər var. Şükürlə olsun anaların böyüklüyünə. Yaxşıdır ki, Allah bütün analar kömək olsun. Əllərindən öpürük. O necə gözəl hissdir, indi mən də lan qəhərləndim. Eldar, bəs sən kimi zəngin? Sən də bu hiss varmı? Yəni, sən də birinci anlığa zəngin. Mən ümumiyyətlə valideynlərimə zəng eləmişəm. Çünki mənim mən olmağımda onların böyük bir rolu var. Valideynlərimə zəng eləmişəm elə o gecə. Amma əslində mən elə yatmaq istəyirdim ki, sadəcə söndürdüm özümü, yatdım. Çox yorğun idim. Zəng elədim, dedim ki, çox sağ olun. Utduq və s. və ilaxır. Çünki onlar görürdü də canlı yayılır. Əlbəttə, əlbəttə. Onların başqa işləri var idi. Yəni onlar bütün şəhərin zənglərini qəbul edirlər. Ona görə də... It's already in your eyes.
Yaşın neçə olur olsun, unutma. Böyüməyin sonu yoxdur. Evimin təmirə ehtiyacı var. Maddi imkanlarım buna yol vermir. Qız ana kimi reality şovsunda utsam, hətta mebellərimi də təzələyəcəm. Əlimin duzu var deyənlər, əylənərək yarışmağı sevənlər, Qız ana kimi reality şovsunda iştirak edərək hər ay 600 manat əldə edə bilərsiniz. Əlaqə üçün 051 671 62 21. Başqalarının getdiyi yolları getmə. Öz yolunu seç. Bax, psixoloji hazırlıq çox önəmlidir, elə deyilmi? Təbii ki. Bax, necə hazırlaşırsınız? Çox maraqlıdır. Və bəzən deyirlər ki, hər şeyi uzaqlaşdırım, heç nəyi düşünmürəm. Bax, necə olur? Bəzən bilirsən ki, evdə nəsə, bax, dediniz ki, anamı düşünürəm. Yəni, bu şeyləri yəqin ki, bir məqam uzaqlaşdırırsa hər şey özünüzdən. Heç nəyə fikirləşmirsiniz, ancaq idmanı fikirləşirsiniz. Bəlidir, yarışa köklənirik, rəqibləri tanıyırıq kifayət qədər. Hər rəqibə qarşı, yəni, individual hazırlıq gedir bizdə. Rəqiblər də bizi yaxşı tanıyır ki, psixoloji rəqiblərdə problem daha çox olur. Nəyinki bizdə, çünki ola bilirlər, kimlə güləşirlər. Yəni, belə çalışır da köklürük özümüzü qələbəyə. Bir yarışa hazırlaşmaq üçün nə qədər müddət zaman lazımdır, İlhan bəy? Çox uzun müddətlər lazımdır. Çox uzun müddət. Yəni ki, Olimpiya, Dünya, Avropa çempionuna hazırlaşmaq üçün yəni bir il, bir ay, üç ay, iki ay, belə deyək, çox gəlib uşaqlıqdan məşğul olasaq. Baxın, yenicə dönmüşsünüz, indi İslam oyunlarına hazırlaşırsınız. Bəli. Yəni, qaydan kimi həmən başlamış hazırlaşmağa. Bəli, təbii ki, başlayır. Yəni, heç istirahat eləməmsiniz. Növbəti yarışlara hazırlıq belə. Yüngül var, yəni, malizələr, yəni, o zədələri malizə eləyir və təzdə məşqləri başlayırıq. Bəli. Şahin bəy, sizdən soruşam. Bəs siz necə hazırlaşırsınız? Bizdə hazırlıq, yəni, İlham mənim qeyd elədiyi kimi, yəni, ara buraxmırıq, yəni, davamiyyət gedir. Çünki profesional idmanda belədir də, yəni, bir günün məşqi, bir günün məşqi üç günə bərabərdir. Yəni, sən üç gün məşq edib onu bərpa eləyirsən, bir gün buraxırsansa. Yəni, belə teoriyadır bizdə. Ona görə biz çalışırıq, nə məşq buraxırıq, nə bir şey. Yəni, buraxmaq düzgün də deyil. Çünki sən profesionalsan, işin budursa. Bəli. Yəni, sən bununla məşq olmalısan. Bütün gün ərzində. Bütün günü. Neçə saatı sərf edirsiniz? Təlim məşq toplanışı olanda zborlar. Bizdə günə iki dəfə məşqlər olur. Yəni, biz qalırıq, bəli, indi İlham mənim daha yaxşı bilər də, biz qalırıq zborlarda, ateldə, səhər probişqə olur, sonra məşq olur, sonra dincəlisən, axşam bir dənə də məşq olur. Yəni, onu artıq müəllimlər təyin edirlər necə, amma hazırlıq yəni, bölünür, belə deyək də, ilk öncə fiziki məşqlər olur, sonra keçirik, məsələn, juqutlar falan, ondan sonra texniki, taktiki və axırda, yəni onları artıq müəllimlər bölürlər də, bir ay, ay yarım belə, ya iki ay o məşqi, ən axırda artıq döyüş hazırlıqlar gedir. Yəni, bu proseslər, yenə deyirəm, müəllimlərdən asılıdır, bizə qalan odur, biz məşqimizi eləyirik, yəni davamiyyəti pozmuruq. Onu belə başa düşdüm ki, davamiyyəti pozmamaq. Ən əsası, bəli. Yəni, çünki disiplina olmasa, olmasa o idmançıdan heç bir nəticə əldə eləmək olmaz. Və Şahin bəy, istəyirəm ki, nəticələrinizə də baxaq. Buyurun.
Orda Şahin qızıl medal qazandı. Qızıl medal qazandı. Bəli, doğrudan da fəxr edirik hər bir sizdən. Allah sizi canınızı sağ eləsin. Tezliklə inşallah bir də o İslam oyunları var. Səbirsizliklə gözləyirik. Yəqin bütün idmançılarımız orada iştirak eləyəcək. Eldar bəy, yəqin ki siz də gedib orada ifa eləyərsiniz. İnşallah, Allah qoysa. İnşallah. Bəs Eldar, səndən də soruşmaq istəyirəm. Bax, sən necə hazırlaşırdın? Necə psixoloji hazırlığın var idi? İlk öncə, yəqin bu artıq sir deyil, çünki mən bir neçə müsahibəmdə demişəm ki, bizimlə orada çox peşəkar və Ukraynada çox tanınmış, indi hər şouda iştirak eləyən bir psixoloq bizimlə işləyirdi, Yelena Rıxalskaya, hansı ki bizi Nigarla yönəldirdi eyni istiqamətə ki, biz heç olmasa bir-birimizlə dostlaşaq, sonra da bu mahnı üzərində dostlaşaq və mahnının mətni və s. yəni bizə uyğun olsun, bizə uyğun gəlsin. Və əslində mən həm onun köməyindən istifadə edirdim, dediklərinə qulaq asırdım. Həm də özüm, necəsə özümdə bu iradəni çıxardırdım hansısa daxili dünyamdan xaricə və biz əgər psixoloji baxımından danışsaq, mən misal üçün hazırlaşanda heç düşünmürdüm ki, bu bir müsabiqədir, bu müsabiqədə qalib gəlmək lazımdır, ya da bu mikrofonu Bakıya aparmaq lazımdır və s. Mən sadəcə fikirləşirdim ki, mən artıq böyük ulduzam, hansı ki bu səhnədə sadəcə bir qonaq kimidir, böyük qonorar veriblər, mən də çıxıram, ifa eləyirəm və s. Belə psixoloji hazırlayacağız. Bəli, bu yəni sadəcə belə bir şeydir, amma mən ümumiyyətlə bu 3 ay ərzində bizim səhər saat 8-dən 9-dan, axşam saat 7-yə kimi hərdən lap gecə olurdu biz studiyada işləyəndə. Biz hər gün 6 bazarı çıxmaqla rəqs, cüt rəqs, solo rəqs, sonra vokal dərsləri, sonra aktyor dərsləri, nitq dərsləri və s. Yəni, bütün bu dərslərə gedirdik. Mən dəyərli idmançılarımızda o sual vermək istəyirəm. Məsələn, Eldar, biz nə istəyirik? Yiyə bilərik. Elə deyilmi? Yiyə? Yox. Yox? Yox, əlbəttə ki, yox. Amma idmançıların hər bir şey fikir verirlər. Mən də hər bir şey, hər bir yeməyə fikir verirəm. Tərəz olur ya. Hə, olur. Yəni, zalda olur əslində. Çünki kamera vasitəsilə, kamera üstə gəl 8 kilo ya da 10 kilo verir, ona görə də həmişə formada olmalısan. Həm də ümumiyyətlə, indi özümü 13 kilo arıqladım keçən ildən. Çünki səhətim üçün, həm səhnə üçün, həm səhətim üçün rahatlaşdım. Həqiqətən rahatlaşdım. İndi mən soruşum ki, İlhan bəy, siz nələri çıxartmışsınız, nələri yemirsiniz, nələri... Mən bilirəm ki, məsələn, idmançılar çox şeylər özünə qadağa qoyurlar. Səhətimdəki olan problem, o təziqlə olur problemi. Mən artıq 10-17 ildə mən qoyun əti yemirəm. Qoyun əti yiyə bilmirsiniz? Yemirəm, yox, yemirəm. Yəni, belə yağlı, çox belə yemirik. Əsas, yəni, təlim məşqlərdə, yəni, səhər gün, orta axşam məşq elədiyimizə görə bizə kalorili yeməklər lazımdır, onları da istifadə edir. Ağartı məhsullara üstünlük veririk, belə şeylər. Sizdə Şahin bəy? Bəzən yarışlarda mən bilirəm ki, kiloqram da çox önəmlidir. Bəli, əlbəttə ki, məndə posta mənim çəkim elədi ki, mən 84-dən yuxarı qalışıram. Boyum o boy deyil, amma çəkim sümü ağırdır. Mən yemək, yəni, dopus açıqdır. Ay, nə yaxşı! Amma pili yemək olmazdı. Yox, pili düz deyil, o demək deyil ki, nə gəldi yemək, bir dənə quzunu boyu qalışıq. Çəki özünü ağırı qələməsin. Söhbət ondan gəlir ki, yiyə bilərəm, amma normalı saxlayıram. Çünki ona görə ki, nə qədər vesin ağır oldu. Məsələn, mən 84-dən yuxarıyam, amma normal vesimi həmişə 84 saxlayıram. 83-84. Ona görə ki,
Ves qalxsa 87, 88 mənim üçün düzdür şeydir. Onda mən döyüşdə çox ağır hissedirəm. Sürət azalır. Sürət azalır. Bizdə də əsas sürətdir. Ona görə stabil olaraq 84-də, həm də bədənimin, necə deyim, fiziki durum ona öyrəşib artıq, 84-də öyrəşib. Yəni ondan artıq olanda ləng oluram, gec oluram. Ona görə 83 mənim üçün normaldır. Məsələn, İlhan bəy dedi ki, 17 ildir mən qoyun ətinə həsrətəm. Bəs siz necə, var mı elə bir şey ki, onda... Mən ümumiyyəsi qoyun əti yemirəm. Eldar, bəs siz? Mən ümumiyyətlə, axır zamanlar ət yemirəm. Ət yemirəm. Yəni, ancaq toyuq ətini yiyirəm də. Mən toyuq ətini. Ən zərərli siz yiyirsə amma. Yo, ümumiyyətlə, ətin iyini xoşlamıram. Yəni. Amma kebab olanda... Ona keşimi... Həm də şeydə, həm Qutabda olanda. Amma bu, bir il ərzində mən artıq pəhriz... Saxlanmışsınız? Yox, pəhriz üzərində müəllimlə eləyə bilərəm. Eləyə bilərəm. Çox, yəni, çox maraqlanmışdım bu barədə və əlbəttə ki, bu kömək elədi mənə daha sərbəst özümü hiss eləməyə. İlhan bəy, möhtəşəm bir görüntümüz var. İstəyərdim ki, onu da bir izləyək. Buyurun. İzləyək. Ukrayna. Avropa oyunları final. Bəli, Avropa oyunları final. Aleksandr Komilov. Ha, burada hətta Bakıda da hakim haqsızlığı var idi. Heç sənə mən xəbərdarlıq verdim. Aha. Vazari. Təmiz ifon idi, Vazari verdim. Hakim bizimki deyildi. Yox, İngilis idi. Sonra tutdum onu. Ha, 26 iyun Silahlı Qüvvələrin Yaranması Yaranmaz Yüksüzlər günü. Bayramı idi. Bəli. Yəni, ilk əvvəl Cənab Prezidenti Silahlı Qüvvələrin Yaranması günü münasibət təbrik elədi. Sonra onu dəvət elədim fəxri kürsüyə və orada ona dedim ki, Cənab Ali Başkomandan Əsgər Zəkiyev verdiyiniz döyüş tapşırığını yerinə yetirdi. Yəni, qızıl medalı qazandı. O da qucaqladı, mənə təbrik edir. Azərbaycan sənlə fəxri edirlər. Bu, Avropa oyunlarında dalğalandırdığım bayrağı bir ay sonra məni, yəni Müdafiə Nazirliyinin xətti ilə mən ön cəbhədə əsgərlərlə görüşə getdim və o bayrağı aparmışdım özümlə. Ön cəbhədəki əsgərlər Şəmkirdə, Goranboyda, sonra Ağdamda, Murovda da getdi və son qulluq elədiyim hərbi hissəyə Füzuliyə getdim. Füzuliyə də getdiniz. Kəşfiyyatçılarla görüşdüm və orada mən hərbi hissə komandirinə təhvil verdim Avropa oyunlarında dalğalandırdığım bayrağı. 2015-ci il iyul ayında verdim o bayrağı olaraq və dedim ki, bu bayrağı mən Avropa oyunlarında, dünya arenalarında dalğalandırmışam. Bu bayrağı təhvil verirəm sizə. Sizin isə işviz, torpaqlarımızı azad edib bu bayrağı Şuşada, Xankəndə dalğalandırmaq. İnşallah. Bu bir arzunuz muydu İlhan bunu eləmək? Və aprel hadisələrində mənə zəng gəldi. Komandirimiz ağlayaq mənə dedi ki, İlhan, Lələtəfədəki bayraq sən verdiyin bayraqdır. Ay. Doğrudan çox, mənə də çox. Ağlatlar dedim, qardaş, mən ora deməmişdim, mən demişdim Şuşada xan kəndir, inşallah gedirik, orada gedib çıxacaq. Yəni o bayraqına gedirlər. İnşallah, yəni ki, Avropa oyunlarında dalğalandırdığımız bayraq, Füzulidə, Lələtəpədəki dalğanın həmin bayraqdır. Yəni o həmin bayraqdır ki, hər kəs paylaşır, hər kəs... Bəli. Necə böyük bir fəxirdə, əslində, yəni, halal olsun sizə. Allah köməz olsun, torun da. Allah bütün əsgərlərimizi qorusun. Amin, amin. Allah qorusun bütün xalqımızı qorusun. Yaxın gələcəkdə, yəni bu o qələbəni, o torpaqlarımızı azad eləməyimizin qələbəsini orada bayrağımızı dalğalandıraq inşallah. İnşallah. Və Eldar da bütün müğənnilər də orada konsert versin. İnşallah. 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 O doğrudur. Maşallah. Fəxr edirik sizlər, əzizlərimiz. Çox sağ olun. Dəyərli idmançılarımız, dəyərli sənət adamımız. Doğrudan da nə qədər gözəl, nə qədər fəxarət verici bir hissdir ki, fəxr eləməliyik ki, biz bu torpağın övladlarıyıq. Belə gözəl vətənimiz var və maşallah bütün idmançılarımız üçün də hər bir şərait yaradılıb, sənətçilərimiz üçün də. Yəni bizim üçün nə qalır? Bizim üçün ancaq bayrağımızı ucaltmaq, yüksəltmək. Bu da sizdən asılı bir şeydir. Özümüzə hər kəs öz işində vicdanla çalışsa, onda Azərbaycan da inkişaf eləyəcək, yaxşı olacaq hər bir şey, hər bir sahədə inkişaf olacaq. İnşallah. Hər şey Cənab Prezidentin üstünə yıxmaq lazımdır. Əlbəttə ki, doğrudur. Hər birimiz yardım eləməliyik. Hər birimiz, yəni öz işimizdə, öz sahəmizdə vicdanla çalışsa, onda Azərbaycan da inkişaf eləyəcək. İnşallah. Bəs Şahindən də soruşmaq istəyirəm. Şahin, bəs bax İlham qeyd elədi ki, mənim özəl bir istəyim var idi, arzum var idi. Yəni ki, qalibiyyətim olsun, o bayrağı aparım, verim. Bəs sənin olubmu bax belə bir fikrin ki, bax nə vaxtsa hansı bir qalib gələcəksən və bunu nə nəsə bağlayacaqsan? Olub mu elə bir fikrin? Valla, nə deyim sizə, belə elə İlham müəllim kimi düzdür, elə dərin fikirləşməmişik. Amma yəni
qeyd elədiyi kimi bizim fikrimiz, məqsədimiz yəni olub ki, ancaq qalibiyyətdə, qalibiyyət olsun, bayraq qalxsın, himn səslənsin. Yəni bunu mən özümdə nəyəsə bağlamamışam, eləməmişəm, amma məqsədim bir olub ki, bu olmalıdır və buna tərəf hər dəfə çalışmışam, əziyyət çəkmişəm. Düzdür, elə olub ki, o qədər məşq olub, amma bəhrəsində görmüsən ki, ucuzursan. Amma bu o demək deyil ki, sən sınmalısan, bəli, sən qırılmalısan. Ucuzmusan, amma deməli, nəsə çatışmayıb. Oturub analiz edirsən, fikirləşsən ki, nə ola bilər? Görsən, məsələn, taktiki gedişatda səhvdir. Fiziki durumun hazırdır, sürətin yaxşıdır, amma taktiki gedişatın sən zəifdir. Oturub onu düzəldirsən və gedirsən, məqsədə doğru gedirsən. Yəni, fikrimi mənim həmişə olub və həmişə də çalışmışam ki, bir istəyə olub ki, ancaq bayrağı qalxızmaq. Doğrudan da bu, yəni, boş söz deyil. Bəlkə elə hansısa kimsə boş söz kimi deyil və mən istəyirəm bayrağı qalxsam, mən neyəm? Amma vallahi bizim fikrimiz, məqsədimiz ancaq olub. Nə heç nə fikirləşməmişik ki, kimsə buna görə bizə çox sağ ol deyəcək, kimsə buna görə nəsə eləyəcək. Biz, yəni, bu vətənə doğrudan da Azərbaycana olan sevgidən, istəkdən, yəni həmişə çalışmışıq ki, nəyə görə kimsə ölkəsi, kimsə öz ölkəsini haradasa tanıdır, bayrağını qalxızır. Biz eləyə bilmirik, biz də eləyirik, biz də ona can atırıq və biz məqsədimizə çatırıq istəyimizlə. Bəli. Şahin, fəxr edirik sizinlə, əlbəttə ki, bir daha qeyd eləmək istəyirəm. Və Eldar, bu məqamda istəyərdim ki, səndən gözəl bir ifa eşidək. Olar mı? Buyurun.
Bravo. Çox sağ olun. Təşəkkür edirəm. Çox təşəkkür edirəm gözəl ifalarından görə. Əhvalınızı əhval qatırsan. Və düşünürəm ki, bu ekskluzivlər deyəkin ki. Bir mahnı, hansı ki bundan əvvəl olay əsq. Bu mahnı Adelin mahnısı dəsində və ilk dəfə olaraq televiziyada mən sizin verilişinizdə bunu ifa edirəm. Ümumiyyətlə, çox coverları edirəm, çox mahnıları yenidən oxuyuram, tanınmış mahnıları. Sadəcə bu ifam xoşuma gəlib, ona görə də belə bir cəsarət elədim, gəldim oxudum. Çox gözəl, çox sağ olun. Və bir şey də soruşmaq istəyirəm, İlham bəy, ilk birincilik qazandığınız gün yadınızdadır? 2004-cü il sentyabrın 20-si. Necə hisslər idi? Afinada ilk dəfə idi Azərbaycan judo idman növündən təmsil olunurdu və bu məsuliyyət düşürdü tək mənim üzərimə. Çox böyük bir məsuliyyət idi. İlk görüşüm oldu orada Kubalı idmançı, Rafael Torres Pompa. Bir il əvvəl ona dünya çempionatında məqlub olmuşdum. Bir dəqiqə 20 saniyə İpponla məqlub eləyirəm. Yarım final görüşüm olur İspanyalı idmançı Fermen Campos Ariza. 37 saniyə onu məqlub eləyirəm. Final görüşüm olur İngiltərəli idmançı idi Jan Roos. Atlanta üçüncüsü idi, çox təcrübəli idi. Bir dəqiqə 2 saniyədə kifayət eləyir onu udmağa. Və qədim Ellada torpağında, Afinada ilk dəfə Azərbaycan bayrağı qalxı himni səslənir mənim qələbəmin şərəfinə. Yaxşı, yəni dəqiqliyinlə hər bir şey yadınızdadır. Təbii ki. Halal olsun indi. Mən də biraz, mən bilmirəm nə ilə əlaqədar, yediklərimiz nədir, nə ilədir. Biraz mənim doğrunu yadıma düşünür. Bəzi şeylər doğrunu yadınızdan çıxır, amma görürsün nə qədər həyatınızda önəmli bir an olub ki, yəni elə şeylər var ki, heç bir zaman. Tarixdə Azərbaycanda ilk Paralimpiya qızılı idi. Bəli. Və Şahin bəy, sizdə ilk qazandığınız? İlk qazandığım, valla mənim ən çox yadımda qalan bizim klub çempionatı olub Azərbaycan. Yəni, öz klubumuzun birincisi olmağım, onda bizim 98-ci ildən deyirəm, onda haqdasa bir 100-dən çox uşaq vardı bizim klubda. Orada mənim birinci olmağım, o həmişə yadımdadır. Ona görə ki, ilk medalım, hələ indiyənə kimi də o medal var, hansı ki, yarı aralanıbdır, iplər də özü belə sap olubdur da. Restorasiya eləmək. O hələ də, heç vaxt, necə deyim sizə, o bəlkə də mənim üçün ən dəyərli medaldır. Ona görə ki, birinci dəfə, ilk qalibiyyət, adam... O, səni bir addım, bir pillə səni qalxızır da ki, qalibiyyətə doğru, böyük qalibiyyətlərə doğru. Amma beynəlxalq arenada biz 2000-ci ildə Ukraynada birinci dəfə, Moskvada, əstəxil, birinci Moskvada, sonra Ukraynada. Amma Avropa çempionatımız bizim, mənim başlayıb, mənim çıxışımda 2005-ci ildə. 2005-ci də mən də, bizdə də Yunanistandaydı, Salonikidə. Mən orada üçüncü olmuşdum. Bəli, ondan sonra da indiyənə kimi şükürallah, yəni Sərhədda hər il bizim nəticələr davam edir, hər il yarışlarımız. Yəni, bu da yenə də ölkə rəhbərliyinin təşəbbüsüdür, federasiyamızın təşəbbüsüdür ki, bizi hər il bu şəraiti bizə yaradırlar. Biz bütün dünyanın hər ölkəsində möhtəbər yarışlarda çıxış edib bayrağı qalxıza bilirik. Hal olsun. Və bütün Azərbaycan üçün, bütün xalqımız üçün olan o gözəl gün, İlham bəy, sizin qalibiyyətiniz, ümumiyyətlə, bütün idmançılarımızın qalibiyyəti, amma sizin təltif olunma məqamında sizin gözəl bir restiniz var idi və yadda qalan və doğru illər keçsə, zamanlar keçsə də əlbəttə ki, o kadrlar hər birinizin gözü qarşısında olacaq. İstəyərim ki, onu bir daha izləyək. Bütün Azərbaycan idman sevərlərinin, bütün Azərbaycanın sevimlisi İlham Zəkiyev. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev mükafatı təqdim edir. Təbrik edir idmançımızı cənab prezident, ona ən xoş arzularını arzuluyur və onun qələbəsinə sevinir cənab prezident. Və çox xoş anlar! Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev, o da İlham Zəkiyev ilə birlikdə podiuma qalxdı və
və fəxri küsüdə yer aldı. Çox xoş anlardır təbii ki, yəni, bu anları izləmək. Bayrağımızı ucaldığı o an. Bəli, Eldar, bəs sən idmanla məşğulsun? Sadəcə o fitness, nə deyirlər o fitness, sadəcə fitnesslə məşğulam. Yəni ki, özümü həmişə formada saxlayım, həm pəhriz saxlayıram, belə demək olarsa, yəni sağlam qidalanma. İlham bəy, bax, sonda sizdən də bir fikir alaq, həm bayramımızla bağlı. Yəni, yenə də bayramımızı daim uca zirvələrdə dalğalanmasını arzu edirəm, bütün xalqımızı bu bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Bayrağımızı dalğalan idmançılara Allah kömək olsun. Daim bayrağımız zirvələrdə olsun. Allah zədədən qorusun bütün Azərbaycan idmançıları. Amin. Yəni, Allah köməklər olsun. Amin. Buyurun, Şahin bəy. Mən də İlham müəllimin sözlərinə qatılıram. Yəni, amma sizə də çox sağ ol deyirik ki, biz idmançıları bu gözəl gündə, bayramda dəvət eləmişsiniz. Yəni, biz də sizin vasitənizlə bütün xalqımızı, başda cənab prezidentimizi olmaqla bütün xalqımızı bu bayram münasibəti ilə təbrik edirik. Və sağ olun ki, idmançıya belə qayğı, hörmət bəsləyirsiniz. İnşallah, belə deyək, biz də nə qədər ki, gücümüz, qüvvəmiz var, həmişə çalışacaq ki, Azərbaycan bayrağını yüksəklərə qalxacaq. Çox sağ olun, çox təşəkkür bildirmək istəyirəm. Buyurun, Eldar bəy, sizi də eşidək. Sonra da ifanız olacaq, yəqin ki, əlbəttə ki. Mən də əlbəttə ki, bütün sözlərinizə qoşuluram və hər bir Azərbaycanlını, hər bir insanı hansı ki, burada yaşayır və bəlkə də Azərbaycanlı deyil, amma bu bayrağı öz bayrağını kimi qəbul edən insanı təbrik eləyirəm. Başa düşürəm ki, yəni, hansısa narazılıqlar ola bilər, hansısa ürəkdən, daxildən keçən hisslər ola bilər. Amma, yəni, bu xalqda, insanlarda, amma bu bayraq ki var, bəli, him ki var, bəli, herb ki var, bu, gerb ki var, bu bizim qanımızdadır, bu bizim daxilimizdədir. Biz bunları ucaldıb, bizim bu sərvətlərimizi insanlara göstərməliyik. Çox sağ olun ki, vaxtınızı ayırdınız, gələ bildiniz. Eldar, sənə də minnətdar bildirmək istəyirəm. Çox sağ olun. Əziz tamaşaçılarımız, düşünürəm ki, ürəyiniz yolu bugünkü verilişimiz və yaddaşlarda iz qoyan qonaqlarımızı dəvət eləmişdik və yeri gəlmişkən bu gözəl güllərə görə, bu bayrağımıza görə də Ağçəmə minnətdarımı bildirmək istəyirəm. Əziz tamaşaçılarımız, bugün sizinlə sağollaşırıq. İnşallah yenidən görüşmək ümid edirik. Eldarın ifasını. Buyurun.